Əziz və dəyərli dostlar, hər vaxtınız xeyir olsun. Bugünkü videomuzda yeni kəşf etdiyim bir əplikasiyadan danışacağıq. Bilirsiniz ki, Avropada yaşayan Azərbaycanlıların adətən çoxunun sual verdiyi mövzu etibarnaaman necə göndərməkdir və yaxud da notarial hərəkətləri necə yerinə yetirməkdir. Çünki Azərbaycanda bunu cep notariusdə edə bilərik. Tutaq ki, etibarnamə verməkdir, tutaq ki, nə isə təsdiq etməkdir. Fransa da bunu eləmək bəzən və yaxud başqa ölkədə bunu eləmək bəzən çətin olur, çünki səfirlikdən gedib randevu götürmək lazımdır və s. elə oxur. Ammaç deməli çox yaxşı gözəl bir aplikasiya da yaradıbdır Ədliyyə Nazirliyi. Bu mən yeni kəşf etdim. Şəkilikdə girib qeydiyyatdan keçəcəyik və ondan sonra çalışacağıq ki, kiməsə etibarlılıq verək, görək necə alınır. Deməli, işin qaydası belədir. Aplikasiyada hər hansı bir ə, hərəkəti icra edəndə video çəkilir. Video çəkəndən sonra da 10-15 dəqiqə ərzində təsdiq edilir hər hansı bir etdiyiniz ə, rəsmi hərəkət. Bundan əlavə də aplikasiya ə, hər kəs üçün şəxsidir, yəni hər kəs öz şəxsiyyət vəsiqəsinin fin kodu ilə qeydiyyatdan keçə bilər, ondan sonra da istifadə edə bilər. Birlikdə getdik, istifadə edəyəm, ümid edirəm ki, bu video yararlı olacaqdır. Hələlik. Deməli, dostlar, burada görürsüz, aplikasiyamız mobil notariatdır. Bun üstünə gedəndə görürsüz ki, 3 dənə yol var. 3 yoldan eləvi qeydiyyatdan keçə bilərik. Bir də burada qeydiyyat haqqında yazılıbdı ki, həmin ə, qeydiyyat haqqında bölümündə video ə, göstərir ki, necə eləmək lazımdır. Burada sonra notariuslar var, sənədlərin var, məlumat var. Görürsüz burada əqdlərin və etibar namələrin təsdiq edilməsi, vərəsəlik, ər aravadın əmlakı və s şəxsən sağ olması faktı, sənədlərin təsdiq vaxtının olunduğu vaxt. Burada pul da edirsiniz, mənim dövlət rəsm olunmanat. İtirilmiş sənədin duplikatının verilməsi, bu çox gözəl bir şeydir, maraqlı bir şeydir. Ondan sonra çoxlu məlumatlar var. Daha çoxə baxanda dostlarınla paylaş, əks əlaqə, sual-cavab. Burda çox qəşəng düzəldiblər. Mən çalışacağam burda qeydiyyatdan keçəcəm, görək nə göstərir. Yeni etibarnama üçün müraciət. Bunun üstündə buranda Yeni etibarnama. Oke, biz çalışaq qeydiyyatdan keçək onda. Demək, qeydiyyatdan keçmək üçün bu nədir? Asan login. Bu çətin şey yoxdur. Video müraciət əsasında. Bu video müraciət əsasında olanda, deməli burda fin deyilən bir şey vardı. Fərdi identifikasiya nömrəsi. Fərdi identifikasiya nömrəsi nədir? Sizin şəxsiyyət vəsiqəsinin altında, deməli 1 2 3 4 5 6 7 8 8 dənə ə, axırıncı 8 xanəli rəqəmin sonuncu xanəsindəki rəqəmi silirsiniz. Qalan ə, 7 dənə rəqəmi yazırsınız bura. Nə qeydiyyatdan keçib ə, sizə davam edəcəm videonu. Ha, hə, demə, fərdi danışıqçı kartının nömrəsini yazandan sonra burada sizdən hazırda olduğunuz şəhəri yazı istəyir, şəxsiyyət vəsiqəsinin verilmə tarixi, bir də mobil nömrəni istəyir. Bu məlumatları da yazandan sonra deyir ki, videonu yazı üçün şəxsiyyətinizi təsdiq edən sənədi əlinizdə saxlayın və üzünüzün ekrandakı -üzün, qırmızı çərçivədə tam oldu tam görünənə əmin olun. Çəkilişə başlama düyməsini güm, sıxdıqdan sonra Çəkmə mətnini əvvəldən sonadək qapalı məkanda aydın səslə oxuyun, sonra təsdiqə. Qısacası video çəkib göndərəciksiz ki, qeydiyyatdan keçə bilək. Hə, demək dostlar, videonu da bax belə çəkdim. İndi göndərdim. Yəni e, göndərmək üzrəyim, təsdiqləni vurdum. Hal-hazırda gedəcəkdir. Ondan sonra da qeydiyyatdan keçəcəm. Görürsüz, diqqət mərkəzi mür qeyd aldı. Qısa mətnə zənglə müraciətə baxılacaqdır. Video çox uzatmıram siz özünüz girib baxa bilərsiniz. Əlavə məlumatlar hamısı bu tətbiq etməyin üzərində vardı. Çox maraqlı bir tətbiq etmədir. Ümid edirəm ki, gələcək rəsmi işlərinizdə köməyinizə dəyəcəkdir. Sağ olun.